Salam, xoş gördük Yeni TV-nin dəyərli izləyiciləri. Günün sayca ikinci canlı yayımını təqdim edirik. Müzakirə edəcəyimiz mövzu isə olduqca aktualdır. Belə ki, bir neçə gündə artıq bu mövzu ölkə gündəmində müzakirə olunmaqdadır. Müstəqillik günü və müstəqilliyin bərpası gününün barədə müzakirəmiz olacaq. Qonağım isə Milli Məclisin deputatı Pərvin Kərimzadədir. Pərvin xanım, xoş gördük. Xoş gördük. Pərvin xanım, əvvəlcə elə bu qanun layihəsi barədə danışaq. Daha doğrusu bir qədər tarixə getməyinizi xahiş edəcəm sizdən. 28 May Respublika günü adlandırılması ilə bağlı. Biz indiyə qədər 28 May Respublika günü adlandırdı və bugündən sonra artıq müstəqillik günü kimi qeyd edəcək, yəni bu qanun layihəsi parlamentdən keçərsə. Necə qiymətləndirirsiniz, tarixi baxımdan dəyərləndirirsiniz bu məsələni? Tamamilə doğru vurğuladınız, yəni 28 May biz Respublika günü kimi qeyd edirdik. Amma əslində məhz həmin gün Azərbaycan ilk dəfə olaraq müstəqilliyinə qovuşdu. 1918-ci il 28 may tarixində Respublikanın yaranması elan olunur və sonra istiqlal bəyannaməsi qəbul edildikdən sonra bütün dövlətlərə göndərilir. Əslində istiqlal bəyannaməsinin özü nə deməkdir? Elə müstəqillik deməkdir. Müstəqilliyin qəbul olunması deməkdir. Ölkənin axır ki, o müstəmləkəçilikdən bitərək öz müstəqilliyinə qovuşması deməkdir. Mən əminəm ki, bu günün müstəqillik günü elan olunması əslində Cümhuriyyəti quranlara dərin ehtiramın ifadəsidir. O tarixi günün daha da önəminin artırılmasıdır. Və məhz onun bu günlərdə qəbul olunması, bildiyiniz kimi dünən Milli Məclisdə artıq birinci oxunuşdan keçdi, bugün ikinci oxunuşda müzakirə olunacaqdır. Və onun məhz Azərbaycanın müstəqillik o zaman Konstitusiya aktının imzalanması haqqında, yəni müstəqilliyin bərpa olunmasının 30 illiyi ərəfəsində qəbul olunması xüsusilə böyük əhəmiyyətə malikdir. Çünki 30 il ərzində Azərbaycan böyük bir yol keçdi və ilk dəfə olaraq biz müstəqilliyin bərpa olunduğu günü qalib xalq kimi qeyd edəcəyik. Yəni bunun özü də düşünürəm tarixə yazılacaq bir faktdır ki, məhz bu ərəfədə bu tarixi qərar qəbul olunur. Yenə deyirəm, bir daha demək istəyirəm ki, 28 maydan başlanan Cümhuriyyət tarixi və bu Cümhuriyyət tarixinin bildiyiniz kimi elə ilk paytaxtı Gəncə olmuşdur. Çox mühüm qərarlar qəbul olunmuşdur. Baxmayaraq ki, elə də uzun müddət fəaliyyət göstərmədi Azərbaycan Xalq Cümhuriyyəti, amma o qədər önəmli qərarlar qəbul elədi. O qədər önəmli tarixi qərarlar verdi ki, istər dilimiz baxımından, istər ordu quruculuğu baxımından, istər parlamentin yaradılması, Azərbaycan qəzetinin əsasının qoyulması və s.s. elə 18-ci il qırğınlarının tədqiqatının aparılması və bütün bu tarix vaxtlarının aşkar olmasına bağlı yenə deyirəm, bir daha təkrarlamaq istəyirəm, müstəqillik günü elan olunması bu o tarixi günlərə, o tarix hadisiyə, 2 illik Cümhuriyyət tarixinə çox böyük əhəmiyyət verilməsindən xəbər verir. Bir də bir məsələni vurğulamaq istəyirəm, əslində Cümhuriyyət dövründə qəbul olunan bayraq, gerb, himn, bütün bunların hamısı Azərbaycan, müstəqil Azərbaycan. Bugünkü Azərbaycan varis olaraq onların hamısını qəbul etdi. Burada həm də bir varisliyi məsələsi ortaya çıxdı. Onun hamısını bərpa etdi. Əslində, axı Konstitusiya aktı qəbul olunan zaman onun preambulasında da yazılır ki, müstəqilliyinin bərpa olunması və hər zaman biz vurğuluyuruq bu, bütün qərarlarda da keçir ki, bugünkü Azərbaycan, Azərbaycan Xalq Cümhuriyyətinin varisidir. Bir növ bu qərar qəbul olunduqdan sonra o varislik baxımından belə deyək də, tarixi yaddaş bərpa olunur və varislik təmin edilir. Həm də bir hüquqi məsələlər öz həllini tapır. Sözsüz ki, istər siyasi hüquqi cəhətdən əhəmiyyətli bir qərardır, istərsə də tarixi yaddaş, tarixi varislik baxımından. Təbii ki, indi biz qeyd edirik, vətən müharibəsindən sonra yaranmış reallıqlar kontekstində bu məsələnin gündəmə gətirilməsi və bu məsələnin öz həllini tapması, yəni bizim tarixi keçmişimizə, milli kimliyimizə baxış baxımından bu məsələni necə qiymətləndirə bilərik? Əslində, vətən müharibəsində əldə olunan qələbə özü də tarixi ədalətin bərpası idi. Haqqın ədalətin bərpası idi. Azərbaycan bütün beynəlxalq hüquq qaydalarını gözləyərək haqq savaşı apardı və bu müharibədə qalib gəldi. Azərbaycan əksində çox geniş əks-hücum əməliyyatlarına başladı və
Bu əks hücum əməliyyatları cəmi 44 gün ərzində Azərbaycanın böyük qələbəsi ilə nəticələndi. 200 ildən artıq bir müddətdə ilk dəfə olaraq Azərbaycan öz torpaqlarını işğaldan azad etdi. Və bunu yalnız bugünkü Azərbaycan bacardı. Çünki bugün Azərbaycan tarixdə olmadığı qədər güclüdür. Bugün Azərbaycan tarixdə olmadığı qədər müstəqil və özünü qorumağı bacarır. Və bu kontekstdə bu məsələnin gündəmə gətirilməsi, yenə deyirəm, bu da tarix ədalətin. Necə ki, müharibədə qələbənin əldə olunması tarix ədalətin bərpası oldu. Eləcə də bax bu qanunun qəbul olunması əslində tarixi ədalətin bərpasıdır. Yenə deyirəm, bir tərəfdən müstəqilliyimizin bərpa olunmasının 30 illiyi yaxınlaşır. Digər tərəfdən müharibədə əldə olunan qələbə, müharibədində əldə olunan qələbədən sonra bölgədə yaranan yeni reallıq bu reallığa Azərbaycan yaradıbdı və bu reallığa yaradan Azərbaycan sözsüz ki, öz müstəqillik gününə də o dərin ehtiramını bildirərək bu qanunu qəbul edir. Fərhan xan, bəzən deyək ki, bu qanun layihəsinə, ümumiyyətlə bu qərara necə deyirlər, qarşı çıxmayaq deməyə, yəni bir qədər etiraz edən, bir qədər yaxud da başa düşməyib fikirlərini ifadə edən insanlar da tapılmaqdır. Bu məsələdə mövqeyiniz necədir? Bilirsiniz, bu qanunun əslində iki tərəfi var da. Bir 28 mayın müstəqillik günü olan olması, bir də 18 oktyabrın müstəqilliyin bərpası günü. Gəlin elə bunun ikinci tərəfindən əgər başlasaq, 1991-ci ildə doğrudan da Azərbaycan müstəqilliyini əldə etmir. Azərbaycan mövcud olan müstəqilliyini bərpa edir. Bəli. Bu tarixi faktı, yəni buna heç kim heç nə deyə bilməz. Burada müzakirə obyekti olacaq başqa bir məqam yoxdur. Yenə deyirəm, bu əslində o tarixə hörmətdir və o tarixin sənəddə öz əksini tapmasıdır. Necə ki, əslində Konstitusiya aktında bu öz əksini tapıbdır. Müstəqillik bərpa olunub, varislik təmin edilibdir. O ki, qaldı 28 may tarixinə, orada da əslində o böyük insanlar, Azərbaycanı düşünən ziyalılar, böyük aydınlar, onlar da əslində Azərbaycanın müstəqilliyi uğrunda mübarizə apardılar və hər zaman 20-ci əsrin əvvəllərindən başlayaraq onların mübarizə apardığı məhz həmin müstəqilliyi idi. Yəni, tarixdə belə faktlar var ki, müxtəlif partiyaların, o dövrdə yaranan milli partiyalar var idi, Qeyrət, Difai, daha sonra Müdafiə Partiyası, sonra yaranan elə digər milli partiyaların da qərarlarında hər birinin belə deyək də, son məqsədi müstəqilliyin əldə olunması idi. Və 28 may tarixində, 1918-ci ildə bu müstəqilliyi əldə olundu. Yenə deyirəm, əvvəldə də başlayanda buz bunu dedik ki, elə həmin müstəqillikdə İstiqlal bəyannaməsinin elə birinci maddəsində öz əksini tapdı. Yəni, bununla bağlı heç kim inkar etmir ki, Respublika yarandı. Əlbəttə ki, 18-ci ildə bütün şərqdə, bütün müsəlman aləmində ilk Respublikanı Azərbaycan yaratdı. Amma eyni zamanda Azərbaycan məhz həmin gün öz müstəqilliyinə qovuşdu. Bu, əksinə o günün daha da möhtəşəm olmasına, daha da böyük coşku ilə qeyd edilməsinə gəlib çıxaracaq. Digər tərəfdən də əslində biz elə qonşu dövlətləri götürsək, yaxud dünyada bu proseslərin necə getməsinə baxsaq, elə Gürcüstanda da bu belədir, müstəqillik günü adlanır və müstəqilliyin bərpasıdır müasir dövrün tarixi, yaxud Baltikyanı ölkələrdə bu tarix belədir. Yəni, bu təkcə Azərbaycanda olan bir məsələ deyil və bir çox ölkələrdə də məhz müstəqillik günü, daha sonra isə 20-ci əsrin sonunda müstəqilliyin bərpasından danışılır. Fərim xan, maraqlı bir detal var. Elə bizim, mən bir qədər araşdırarkən bu nəticəyə gəldim və istəyirəm bunu elə səsləndirərək qeyd edeyim. Düzəlişlərə əsasən Xalq Cümhuriyyəti və müasir Azərbaycan Respublikası arasında siyasi hüquq varisliyin daha dəqiq və daha qabarıq formada təsbit olunur bu qanun layihəsində. Doğru mu? Sözsüz. Və burada bir maraqlı detal var. Ermənilərin dövlət müstəqilliyimiz haqqında Konstitusiya aktına istinad etsək, keçmiş Dağlıq Qarabağ Muxtar Vilayəti ilə bağlı məsələ var ki, heç vaxt müstəqil Azərbaycan Respublikası tərkibi sitəsində olmaması və ümumiyyətlə Sovet qanunvericiliyinə uyğun 91 sentyabr tarixli referendumun tərkibindən ayrılması barədə ortaya atdıqları arqumentləri tam sıradan çıxarıb bilməsi. Tamamilə doğrudur. Yəni burdan bu qərarə gəlirik ki, bu dəyişikliklik, yəni həm tarixi varislik məsələsini ortaya gətirir, eyni zamanda müəyyən o siyasi iddialar, müəyyən o siyasi mütəkkillik məsələlərini aradan qaldırır. Əslində o bütün siyasi iddiaları da o bu qanunla sanki avtomatik olaraq belə deyə sıradan çıxacaqdır. Çünki doğrudan da müstəqil Azərbaycanın tarixində belə bir məfhum olmayıb. Bu gün də hər birimiz bilirik ki, artıq Dağlıq Qarabağ anlayışı yoxdur.
artıq Qarabağ anlayışı var, artıq Azərbaycanın iqtisadi zonaları var, Qarabağ və Şərqi Zəngəzur. Yəni, ümumiyyətlə, yenə deyirəm, sənədlərimizdən də həmin o dağlıq Qarabağ anlayışı bir dəfəlik çıxacaqdır. Çünki Azərbaycanın, müstəqil Azərbaycanın tərkibində hər zaman Qarabağ anlayışı olubdur. Bu da olduğu kimi də davam edəcəkdir. Yəni, bu baxımdan bu qanunun əhəmiyyəti... Siyasi çəkisi daha bəli, çox sözsüz, olan bir sözsüz. Qanunlayı. Həm siyasi çəkisi, həm tarixi çəkisi çox olan qanundur və mən əminəm ki, Azərbaycan dövlətçiliyi tarixində bu qanun öz yerini tutacaqdır, öz layiqli yerini tutacaqdır. Bir məsələni soruşum, bəzi... Deyək, müzakirə olunan məsələlərdən biri də həmin gün iş günü, qeyri-iş günü olmasına bağlı məsələdir. Burada mövqeyiniz necədir? Əslində, qeyri-iş günüdür. Yəni, qanunda da bu Bəli. Təsbit olunacaqdır. Sözsüz ki, müstəqilliyin əldə olunması bu hər bir xalqın tarixində önəmli bir gündür və bu tarixi gündə o hadisələr xatırlanacaq, müxtəlif tədbirlər keçiriləcək. Azərbaycanın müstəqilliyi qovuşduğu gün yüksək səviyyədə vətəntənə ilə dövlət səviyyəsində qeyd olunacaq. Xalqımız bunu coşqu ilə qeyd olunacaq, edəcəkdir və sözsüz ki, bu günün qeyri-iş günü olması da yəqin ki, daha məqsəd uyğun olardı. Aydındır. Mən sizə təşəkkür edirəm. Sağ olun. Çox sağ olun. Sağ olun. Hörmətli tamaşaçılar, bizim yayımımız başa çatır. Xatırladım ki, qonağı Milli Məclisin deputatı Pərvin Kərimzadə idi. Sağ olun, salamat.